Real Ni Azərbaycan və gündəlik Azərbaycan qəzetlərinin həbsdəki baş redaktoru Enla Fətullayev, ona dəstək verən müstəqil jurnalist Qabil Zemistanoğlu və bizim Yol qəzetinin əməkdaşı Natiq Cavadlı Müsavat Partiyasının qərargahında acıq aksiyasını davam etdirirlər. Yeni Müsavat qəzetinin əməkdaşı Samir Kazımlı və gənc fəal Emin Axundov isə oktyabr 27-dən aksiyanı dayandırıb. Enla Fətullayev oktyabr 19-dan saxlandığı Bakı İstintaq Təcridxanasında acıq edir. Aksiyanın tələbi Avropa İnsan Hüquqları Məhkəməsinin onun barəsində aprel 12-sində çıxardığı və oktyabrın 4-də qüvvədə saxladığı qərarın icra olunmamasıdır. Həmin qərara görə Enla Fətullayev azadlığa buraxılmalı və ona 27.822 avro təzminat ödənməlidir. Digər jurnalistlər bir-birini əvəzləməklə aksiyaya dəstək verirlər. Avropada yaşayan siyasi mühacirlər həbsxanada acıq aksiyası keçirən jurnalist Enla Fətullayev və ona dəstək verən həmkarına müraciət edir. Müraciət müəllifləri acıq edən jurnalistlərə həmrəy olduqlarını bildirərək onları canlarına qəsd etməməyə və aksiyanı dayandırmağa çağırış ediblər. Xatırladaq ki, Enla Fətullayev 2007-ci ildə terrorlə hədələmə və digər ittihamlarla 8 il 6 ay müddətində azadlıqdan məhrum etmə cəzasına həm məhkum edilib. Lakin Avropa İnsan Hüquqları Məhkəməsi onun təqsirsiz olduğu və dərhal azad edilməsi barədə qərar çıxarıb. Azərbaycan hakimiyyəti bu qərarı icra etməkdən imtina edir. Eyni zamanda jurnalist barəsində Qaradağ rayon məhkəməsinin 6 il tarixli narkotik saxlama ittihamı ilə 2 il 6 ay müddətində həbs hökmü çıxarılıb və bu hökmdən apellyasiya şikayəti verilib.